Bəli, Fira. Bu gün də çox gözəl bir yeməklər hazırlayacağım sizin üçün. Ələ xüsus da balacalarımız üçün. Biraz, belə deyək, Avropa mətbəxinə müraciət etmişəm. Lakin bu cür gözəl ifalardan sonra mən sizə digər yeməkləri, özümə isə Göyçayda, Göyçayın torpağında nənəmin mənə hazırladığı sərsər baxarı isti yumurta qayğanağı bişirəcəm. O mənə tam başqa bir dad verir. Lakin sizin üçün çox gözəl nemətlər hazırlayacağım bugün. Nə hazırlayırsan? Sosis qayla, belə deyək də. Sosislərlə. Ələ xüsus da halal sosislərlə. Belə deyək, lavaş, arasında sosis və təbii ki, cəfərin. Çünki bu bizə səhər-səhər həzmə kömək edir. Bunları çubuğa keçirdərək, bayla bu formada qızarda bilərsiniz, uşaqlarınız bunu çox sevəcək. Digər yeməyimiz isə olacaq çörək üstü xırda pizza. Biz bilirik ki, balacalarımız pizzanı çox sevir. Ona görə də bizə, bax, elə belə xırda çörəklər, dilimlənmiş çörəklər lazım olacaq. Göbələk, zeytun, sosis, pomidor, biber və təbii ki, sonda halvant peyniri. Mən bunları hazırlayayım. Siz də nuşəliyin. Sonda bu, belə deyək, sobada bir 5 dəqiqə, 10 dəqiqə gözləyəcək ki, peynir də özünə gəlsin. Bu resepti də sənə Boranidan almışsan, yoxsa necə? Xeyr, Boranıda elə bir reseplər var ki, onların siz heç birini bilə bilməzsiniz. Sual verəcəksiniz ki, Boranı nədir? Boranı bizim Firayla son zamanlar ən çox üst tutduğumuz bir məkandır. Dadanmışıq. Orxan Ustanın orada o qədər dadlı nemətləri var ki, belə deyək, biz aciz qalmışıq, ələ xüsus da oranın məkanı, oranın panoraması, oranın sakitliyi, bütün məkana girəndən artıq o aura sizi, belə deyək, zəbt edir və ələ xüsus da orada mənim ən çox sevdiyim südlü kokteyllər var ki, zərərsiz və çox multivitamin dolu, belə deyək, vitamin dolu kokteyllərdir ki, onlar da ayrı bir zövq verir. Ona görə də dəyərli izləyicilərimiz, elə düşünürəm ki, həftə sonudur, bu gün bazar günüdür deyəcəksiniz ki, bazar günü ailə üzvlərimizlə harada gedir, o zaman deyəcəm ki, elə yığışın axşam tərəfi üzünüzü elə boranıya tutun, çünki biz də birazdan artıq efirimiz bitdikdən sonra yavaş-yavaş işlərimizi, tədarikimizi görüb axşam elə düşünürük ki, sizinlə bərabər Boranıda bir gözəl bir şam yeməyi yiyək. Nədir sənə mi? Mən də istəyirəm, ələ xüsus da Boranıda bizim milli mətbəximiz şah plovumuz var ki, onu Orhan Usta xüsusi bir zövqlə hazırlayıb bizə təqdim edəcək.